Bugün Azərbaycan Prezidenti İlham Əliyev, Avropa İttifaqı Şurasının rəhbəri Şarl Mişel və Ermənistanın Başnaziri Nikol Paşinyan arasında görüş keçiriləcək. Avropanın təşkilatçılığı ilə növbəti üç tərəfli görüş Brüsseldə baş tutacaq. Ötən gün Avropa İttifaqı Şurasının rəhbəri Şarl Mişel bu görüşlə bağlı Prezident İlham Əliyevə zəng etmişdi. Telefon danışığı əsnasında Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması prosesi və Avropa İttifaqının təşkilatçılığı ilə avqustun 31-də Brüsseldə keçiriləcək görüşün gündəliyinə aid məsələlər müzakirə olunub. Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri üzrə Şöbəsinin müdiri Hikmət Hacıyev isə ötən həftə Şuşada jurnalistlərə verdiyi açıqlamada bildirmişdi ki, Azərbaycan tərəfi ümid edir ki, bu görüşdə sülh sazişinin mətninin hazırlanması ilə bağlı işçi qrupunun təşkili razılaşdırılacaq. Qeyd edək ki, Azərbaycan və Ermənistan liderləri arasında sonuncu görüş mayın 22-sində Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin təşəbbüsü ilə Brüsseldə keçirilib.